Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Real Partiyası icra katibi, iqtisadçı Natiq Cəfərlidir. Natiq bəylə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gəlmişsiniz. Xoş gördük, dəvətinizə görə təşəkkür edirəm. Buyurun. Natiq bəy, ilk sualım prezident yanında son müşavirə ilə bağlıdır. Müşavirəni necə qiymətləndirirsiniz? Ümumiyyətlə, Samir Şərifovun prezidentin dili ilə desək, o leksiyası sizi qane etdi mi? Əslində, format olaraq bir neçə aydır ki, prezident yanında müşavirələrin formatı dəyişib. Xatırlayırsınızsa, son 14-15 ildə, yəni İlham Əliyev prezident olandan sonra, rüblik toplantılar keçirilirdi, ya ilin yekunlarına dair toplantılar keçirilirdi. Amma bir tək prezident danışırdı, özü məlumat verirdi bütün məsələlərlə bağlı, sonda da son çıxışı ilə özü yekunlaşdırırdı. Son aylar biraz formatda dəyişiklik olub. Həm tək-tək nazirlərin qəbulu, həm belə qrup şəklində qəbul olarkən onlardan hesabatın dinlənməsi bir yeni bir formata, yeni bir təqdimata keçirdikdən xəbər verir ən azından. Amma çox təəssüf ki, problemlərin müzakirəsi məni qane etmədi. Yəni, problemlərin nəticələrindən, bəzi problemlərin nəticələri haqqında söhbətlər oldu, danışıqlar oldu, amma onun səbəbləri haqqında, aradan qaldırılması yolları haqqında kifayət qədər məlumatsız bir toplantıya bənzədi. Çünki qaldırılan problemlər haqlı idi. Məsələn, bank sektorundakı problemlər, kreditləşmə ilə bağlı problemlər və istehlak kreditlərinin artması, xarici borcla bağlı Samir Şərifovun çıxışı. Yəni, qaldırılan problemlərin özü haqlı problemlər idi. Amma bu nəticədir. Və bu nəticəyə səbəb olan hansı addımlar bu nəticəyə gətirib çıxardı, bax, bunların analizi ilə bağlı, bunlarla bağlı bir fikir mübadiləsi görmədik. Bir də nə qədər belə, bəlkə də formata aid məsələdir, içəriyə aid məsələ deyil, amma formatın özü də bir balaca dəyişməyə ehtiyacı var. Yəni, hər çıxış edən məmur çıxışının ən azı bir 30%-ni prezidenti tərifləməyə sərf eləyirdi. Yəni, buna ehtiyac yoxdur artıq. 21-ci əsrdir, 21-ci əsrin hətta 5-də 1-ini geridə qoyuruq. Yəni, bu yeni bir formata keçirilirsə, təqdimatın, dilin, üslubun da dəyişməsinə ehtiyac var və prezidentin belə uzun-uzun təriflənməsinə, mənə elə gəlir ki, onun özünün də ehtiyacı yoxdur. Amma ehtiyacı yoxdursa, növbəti yəqin ki, toplantılarda bununla bağlı da bir irad bildirər məmurlara ki, çünki vaxtın böyük bir hissəsi ona sərf olunur, problemlərin müzakirəsi kənarda qalır. Amma yenə təkrarlayıram, problemlər ən azından danışılmağa başlayıb. Problemlərə vurğular var. Mən ümid eləyirəm ki, növbəti addım kimi bunun səbəblərinin də ciddi şəkildə müzakirə olunmasına, səbəblərin aradan qaldırılması üçün ciddi addımların, ciddi bir fikir mübadiləsinin olmasına da ehtiyac yaranacaq. Qısa bir misalla fikrimi əsaslandırmağa çalışacağım. Məsələn, artıq ikinci toplantıdır ki, son ayları götürsək, faiz dərəcələri ilə bağlı müzakirələr açılır ki, istehlak kreditləri artıb, biznes kreditləri zəifləyib, biznes kreditlərin verilməsi üçün bankların marağı yoxdur, amma bu nəticədir. Nəyə görə bu baş verib? Nədən bu situasiya yaranıb? Bununla bağlı bir analitik çıxış və yaxud da bunun təkliflər paketi ki, bunun qarşısını almaq üçün nə etmək lazımdır? Bununla bağlı heç bir müzakirə olmadı. Gərək orada deyilərdi ki, istehlak kreditləri ona görə artır ki, bizdə biznes öz gələcəyinə inanmır və istəyir ki, bugün gətirdiyi malı sabah satsın, və bunun üçün də banklarla danışır, banklara da sərf eləyir ki, 6 aylıq, 1 illik istehlak kreditləri verib, aşağı faizlə götürdükləri depoziti yuxarı faizlə kredit verib pul qazansınlar. Yəni, biznes gələcəyinə güvənmirsə, gələcəyinə inanmırsa, ölkədə istehsalığa, biznesin inkişafına kreditlərə tələbat azalır. Necə ki, biz bunu görürük. Keçən il verilən kreditlərə baxdıqda, 19-cu ildə. 19-cu ildə verilən kreditlər, istehlak kreditləri biznes kreditlərdən 2 dəfə çoxdur. Yəni, deməli, insanları istehlak iqtisadiyyatına yönəldirlər. İstehlak iqtisadiyyatı nə deməkdir? Azərbaycan çox təəssüf ki, özü heç nə istehsal etmir. Deməli, biz istehlakçı iqtisadiyyatına yönəliriksə, istehlakçıya çevriliriksə, biz başqa istehsalçılara dəstək oluruq. Yəni, xaricdə istehsal olunub, ölkəyə gətirilib, kreditlə satılan, istehlak kreditləri ilə satılan məhsulların
qazancı başqa dövlətlərin istehsalçılarının cibinə gedir, belə demək mümkünsə. Yəni, bizim istehsalımız yoxdursa, istehsal heç nə istehsal edə bilmiriksə, istehlakçı iqtisadiyyatının yaradılması öz-özlüyündə ciddi problemdir və gələcəkdə problemli kreditlərin artmasında da mühüm rol oynayacaq. İstehsalçı iqtisadiyyatına niyə keçə bilmirik? Həm güvən məsələsi var, həm faizlər yüksəkdir. İstehsal elə bir sahədir ki, biznes kreditləri. Məsələn, 2 il, 3 il gəlir götürmürsən. Amma sən 2 il, 3 il məcbursan ki, 18-20% faiz ödəyəsən kreditə. Hansı biznes buna gedər? Ona görə inkişaf eləmir ki, bu sahə, çünki məhkəmə hakimiyyətində problemlər var. Əgər mülkiyyətçinin mülkiyyəti ilə bağlı problem yaşanarsa, onun ümidi yoxdur ki, məhkəməyə gedib öz biznesi ilə bağlı, öz mülkiyyət hüquqları ilə bağlı ədalətli qərar ala bilər. Yəni bütün bunlar investorlar ürküdən, investorlar çəkindirən məsələlərdir. Ona görə bu məsələləri müzakirə etməkdənsə, niyə istehlak kreditləri artır? Bunu müzakirə etmək mənə elə gəlir ki, nəticədən danışmağa bərabərdir. Səbəblər aradan qalxmasa, bu proses getdikcə yenə də bu yöndə inkişaf eləyəcək. Natib bəy, müşavirədə diqqət çəkən bir məqam oldu ki, Elman Rüstəmovun sözlərinə görə Azərbaycan Mərkəzi Bankının belə deyim, valyuta ehtiyatları 51 milyard civarındadır, hətta onu keçib. Amma Mərkəzi Bank və Neft Fondunun birgə. Bəli, amma media və bu o vurğuluyor ki, bu xarici Azərbaycanın xarici borcundan 5 dəfə çoxdur. Halbuki mediada ekspertlərin də səsləndirdiyi fikirlərdən də bilirik ki, Azərbaycan xarici borcu hətta 40 milyarda yaxınlaşır. Onun bu fikrinə sizin münasibətiniz? Burada maraqlı bir söz oyunu gedir. Yəni bizim məmurların ən çox bacardığı məsələ sözlərlə sözləri oynatmaqdır. Söhbət nədən gedir? Azərbaycanda kreditlərin hesablanma qaydası doğru deyil. Azərbaycan hökuməti, o cümlədən Mərkəzi Bankı, bugünə qədər götürdükləri və xərclədikləri pulu kredit sayır. Halbuki həm müqavilələr var, bu ildə götürüləcək kreditlər və gələn ildə götürüləcək kreditlər var, yəni 2020-ci il ərzində daha doğrusu götürüləcək kreditlər var, bir də dövlət şirkətlərinin dövlət zəmanəti ilə götürdüyü kreditlər var. Bizim hökumət onları dövlət borcu saymır. Halbuki dünyanın inkişaf eləmiş ölkələrində yeni statistik qaydalara görə nəinki dövlət şirkətlərinin, hətta özəl sektorun götürdüyü kreditlərin belə dövlətin bir yükü kimi qeyd olunur. Hətta məsələn Türkiyənin iqtisadiyyatı ilə bağlı hesabatlar açıqlananda özəl sektorla dövlətin borcu bir yerdə verilir. Çünki bu da dövlətin yüküdür, fərqi yoxdur. Bu borcu da biznes qaytaracaqsa vətəndaşdan qazanıb qaytarmalıdır, oblazı desək. Söhbət ondan gedir. Bugün məsələn Sokarın borcu, tək bir Sokar şirkətinin xarici borcu, Azərbaycan hökumətinin bugünə boynuna aldığı dövlət borcuna bərabərdir. Yəni ikisi də təqribən 10 milyard dollar civarındadır. Bundan başqa böyük dövlət şirkətləri var. Azər Enerji var, Azər Su var, Gəmiçilik var, Azal var. Yəni bütün bu şirkətlərin xaricdən götürdükləri borc dövlət borcu kimi qeyd olunmalıdır. Çünki zəmanət dövlətin tərəfindən verilir. Bunu biz əyani şəkildə Beynəlxalq Bankla bağlı məsələdə gördük. 3,1 milyard dollar Beynəlxalq Bankın xarici borcu var idi. Xarici borc kimin üzərində qaldı? Dövlətin üzərində qaldı. Və dövlət məcbur oldu o xarici borcu özlərinə götürüb ödənişlə bağlı kreditorlara zəmanət versin. Eyni qaydada hesablananda Azərbaycanın bugün xarici borcu təqribən 36-40 milyard dollar arası dəyişir. Yəni, bax, bu dəyişmək də nədən ibarətdir? Çünki bəzi kredit faizləri ilə bağlı doğru-dürüst məlumat əldə edə bilmirik. Yəni, ilkin hesablamalara görə təqribən 40 milyarda yaxınlaşır. Yəni, hesablama qaydalarını dəyişsək, Azərbaycanın hesablama qaydalarını dəyişsək, Azərbaycanda daha doğrusu hesablama qaydasını dəyişsək, bu rəqəmlərin alınmasına, bu rəqəmlərə yaxınlaşan bir dövlət borcu rəqəmi alınacaq. Hətta bunu belə qəbul etmirlərsə, ən azından dövlətin öz borcunu, yəni rəsmi borcunu, bir də dövlət şirkətlərinin birbaşa borcunu, yəni bu il ərzində qaytarılacağı borcu heç olmasa dövlət özlərinə götürməlidir. Çünki, məsələn, Sokar deyirlər ki, özü qaytaracaq da borcu. Tez-tez belə bir ifadələr işlənir. Amma bunun dolayısıyla yenə dövlət büdcəsindən qaytarılır. Çünki Sokar həm dövlətdən dotasiya alır, böyük dövlət layihələrinin Sokara maliyyə yardımları ayrılır, tez-tez onun vergi borcları silinir, yəni müəyyən yardımlar olunur. Fərqi nədir ki, sən dövlətin büdcəsindən verdiyin pulu Sokar hara xərcləsin? Yəni, o götürdüyü, başqa adlarla götürdüyü bu vəsaitin bir hissəsini dövlət Sokarın borcunun qaytarılmasına xərcləməyə başlayır. Yəni, bu nöqtəyi nəzərdən təbii ki,
dövlət borcunun hesablanma qaydaları dəyişdirilməlidir. Bu zaman dövlət borcunun, elə Azərbaycanın, düzdür, indi qızıl valyuta ehtiyatları təqribən 51 milyard dollara yaxındır və bu da pis rəqəm deyil. Yəni, bugün hətta o borcları mən dediyim qaydada hesablansaq da, Azərbaycanın dövlət borclarının həm ümumdaxilə məhsula nisbətində, həm də valyuta rezervlərinə nisbətində pis deyil. Yəni, təhlükəli həddə deyil. Təhlükəli məsələ ondan ibarətdir ki, bu borcların artımı sürətlənib. Yəni, biz məsələn 2014-cü ildə Azərbaycanın xarici borcu, dövlətin boynuna aldığı, belə deyək, yəni indiki qaydalarla hesabladığı xarici borcu ümumdaxili məhsulun 8% idi. Bugün isə dövlətin özünün qəbul etdiyi rəqəm 18%-ə yaxındır. Yəni, 5 il ərzində 10%-ə yaxın, bu ÜDM nisbətdə 10%-ə yaxın artım müşahidə olunur. Bu tendensiya təhlükəlidir. Borc almanın sürətlənməsi təhlükəlidir. Amma hələ də Azərbaycan digər ölkələrə nisbətən bu anlamda kifayət qədər pozitiv yerdədir. Çünki həm ümumdaxili məhsulun tamamından xeyli azdır bizim borcumuz, həm də xarici valyuta ehtiyatlarımız var ki, onu xarici borcun daha effektiv qaytarılmasına bizim imkanlarımızı artırır. Natiq bəy, inamsızlıqdan danışdınız. İki devalvasiyadan sonra Azərbaycan manatına sizcə vətəndaşların, sahibkarların inamı varmı? Ümumiyyətlə, 2020-də yeni devalvasiya gözlənilirmi? Azərbaycan manatı əslində kağız neftdir. Yəni, neftin kağız formasıdır, belə deyək. Ona görə də Azərbaycan həm makroiqtisadi göstəricilərimizlə bağlı məsələlər, həm manatın gələcək taleyi ilə bağlı məsələlər yeganə faktordan, neftin qiymətindən asılı olacaq. Əslində, indiki qiymətlər təqribən 65 dollardır Azərbaycan neftinin qiyməti, ortalama qiyməti. Kifayət qədər komfortlu zonadır. Yəni, bu il büdcədə 55 dollar götürülüb neft. Hələ ki, büdcədə götürüləndən təqribən 10 dollar, 11 dollar artıqdır neftin qiyməti. Yəni, bu imkan verir ki, manatın inzibati qaydada tənzimlənməsinə hökumət üçün əlində vəsait olsun. Yəni, biz artıq nəhayət Mərkəzi Bankın rəhbəri Elman Rüstəmov boynuna aldı. Biz 3 il onunla mübarizə apardıq. Axırda boynuna aldı ki, doğrudan da Azərbaycanda üzən məzənnə rejimi yoxdur. Və beynəlxalq reyting agentlikləri də bunu qeyd elədilər. Azərbaycanda inzibati məzənnə sistemidir. Yəni, Mərkəzi Bankın rəhbərliyi hökumətlə bir yerdə məzənnəni inzibati qaydada təyin edir. Məhz buna görədir ki, 2 il məzənnə dəyişmir. Yəni, dollar manata olan nisbəti heç vaxt dəyişmir. Yəni, üzən məzənnə rejimində, yəni, 1 qəpiyə azalar, 5 qəpiyə artar. Bu yoxdur. Yəni, biz bunu Türkiyədə görürük, Rusiyada görürük, Qazaxıstanda görürük, çünki orada iqtisadi institutlar var. Azərbaycan o qədər bərbat bir gündədir ki, iqtisadi institutlar o qədər zəifdir ki, bizdə heç üzən məzənnə rejiminə keçmək mümkün deyil. Biz bunu dəfələrlə vurğulamışdıq, o zaman Mərkəzi Bankın rəhbərliyi adımızı çəkməsə də bu fikirlərə tənqidi yanaşırdı və deyirdi ki, Azərbaycanda üzən məzənnə rejimi artıq formalaşıb, bəzi ekspertlər bunu görmür. Amma axırdan məlum oldu ki, özləri də etiraf edirlər, inzibati məzənnə rejimidir. Nəyə görə mümkün deyil? Normal iqtisadi model olsaydı Azərbaycanda, Azərbaycanda valyutanı satan yüzlərlə şirkət, alan minlərlə hüquqi və fiziki şəxslər olmalıydı, birja olmalıydı. Onlayn qaydada dəqiqə bə dəqiqə, saniyə bə saniyə hətta manatın məzənnəsi ilə bağlı tələb və təklif qaydalarına uyğun olaraq məzənnə müəyyənləşməliydi. İndi nə baş verdi Azərbaycanda, bu primitiv model nəyə gətirdi? Ölkədə valyuta satan bir mərkəz var, neft fondu. Neft fondu Mərkəzi Bankın vasitəsilə, həftədə iki formal hərrac vasitəsilə o valyutanı satır. Çünki o əlində olan dolları manata çevirməlidir ki, büdcəyə transfer edəsin. Büdcəyə dollar şəklində neft fondu pul verə bilməz. Amma büdcənin də yarısı neft fondundan gələn manatın hesabına formalaşır. Bir satan var, cəmi 30-a yaxında valyuta alan bank var. Və salam, onun da 23-24-ü hərraclarda iştirak eləyir. Öncədən satılan məbləğ bəlli. Öncədən bəlli olur. Öncədən alıcılar da bəlli. Öncədən hansı bankın nə qədər valyuta tələbatı da bağlı. Bunun harası hərracı oldu. Deməli, bu ancaq tənzimlənən məzənnə rejimidir, inzibati qaydada. Və bu il neftin qiymətindən asılı olacaq. Həm Azərbaycanın iqtisadi vəziyyəti, həm də manatın gələcək taleyi. Təbii ki, manata güvən xeyli dərəcədə zəifdir. Çünki iki devalivasiya bu zərbəni, manata böyük zərbə vurdu. Amma insaf naminə demək lazımdır ki, son 2 ildə inzibati qaydada da olsa manatın sabit qalması ən azından manat depozitlərinə marağı artırıb. Manatla qoyulan depozitlər artıb, çünki valyuta ilə qoyulan depozitlərin faizi çox aşağı düşüb. Yəni, ağlı başında olan Azərbaycan vətəndaşı, iş adamı aparıb dollarla ildə 1,2%, 1,5%, maksimum 2% ilə depozit qoymaz. Çünki
onu başqa yerdə işlətsə, başqa yatırımlara yönəltsə, daha çox gəlir əldə edə bilər. Ona görə manatla depozitlərin müəyyən dərəcədə az da olsa artımını müşahidə edirik, amma valyutəli depozitlər azalır və valyutəli depozitlərin azalmasının bir səbəbi də ondan ibarətdir ki, valyutan faizi, yəni depozit faizi aşağı olduğundan azərbaycanlılar məmnuniyyətlə Gürcüstanda, Türkiyədə daşınmaz əmlak alırlar. Və o daşınmaz əmlakın gətirdiyi gəlir Azərbaycan banklarının verdiyi faizdən azı 3-4 dəfə çox olur. Yəni, Türkiyədə aldığın bir mənzilin ilin bu il alırsansa, gələn il bilirsən ki, stabil olaraq bir 6-7% qiyməti qalxır. Bundan əlavə də onu icarəyə verə bilirsən, icarəyə verdikdən sonra əlavə gəlir götürə bilirsən. Yəni, bax, bu nöqtəyə nəzərdən Azərbaycandan dollar depozitləri azalır, bu yönəlir xaricə. Və Gürcüstanda geri gəlmişkən daşınmaz qiymətli, əmlak qiymətləri daha sürətli artır. İldə təqribən 8-7% artım var. Yəni, bugün Tiflisdən ya Batumidən bir ev alsan, bir ildən sonra onu 8% daha bahasına sata bilirsən ən azı. Yəni, bu nöqtəyə nəzərdən təbii ki, manata az da olsa güvən bərpa olunub, yəni stabillik yaranıb. Amma bu o demək deyil ki, Azərbaycan iqtisadiyyatına güvən bərpa olunub. Azərbaycan iqtisadiyyatına güvənsizlikdir deyə elə prezidentin də, baş bankirin də dediyi kimi istehsal kreditləri, yəni biznes kreditləri getdikcə azalır. Nadiq bəy, evlərin icbari sığortası gündəmə çıxandan insanları bu kampaniyanın xeyrindən çox onları kimin cəlmələyəcəyi məsələsidir ki, bu da müxtəlif fikir ayrılıqlarına gətirib çıxardı. Ümumiyyətlə, bu cərimələmə qanunudurmi? Cərimələ olmayacaq. Yəni, gəlbəri başdan seyircilərə də bir xəbər verək. Çünki bu işlə məşğul olan müvafiq icra strukturu yoxdur. Yəni, cəriməni kim yazacaq? Tutalım, mən sığortalamadım. Cəriməni kim yazacaq mənə? İcra hakimiyyəti mi yazacaq? Və Fövqəladə Hallar Nazirliyi mi yazacaq? Əmlak Komitəsi mi yazacaq? Kim yazacaq mənə cəriməni? Yoxdur elə bir şey. Yəni, bunun iki yolu var. Birincisi, gərək ölkədə bütün mənzillər, bütün daşınmaz əmlak sənədləşsin. Ölkədə 700 minə yaxın sənədsiz evlər var. Və sənədsiz evlərin sığortalanması mümkün deyil. Yəni, birincisi, əmlak amnistiyası elan olunmalıdır. İnsanlar illərdir işıq pulu verib, qaz pulu verib, su pulu verib yaşadığı evlərin əsl sahibinə çevrilməlidirlər, mülkiyyətçisinə çevrilməlidirlər. Yəni, bu amnistiyadan sonra, ölkədəki bu problem həllindən sonra icbari sığorta ilə bağlı müəyyən addımlar atıla bilər. Əslində, icbari sığorta pis deyil. Onu da sizə deyim. Yəni, 50 manat aylıq ödəniş Bakı şəhəri üçün 50 manatdır, Naxçıvan, Sumqayıt, Gəncə üçün 40 manatdır, digər regionlar üçün 30 manatdır. Burada problem odur ki, yəni mənzilin sahəsindən asılı olmayaraq bu rəqəm stabil qalır. Da? Məsələn, sən villanda varsa 50 manata sığortaladırsan, bir otaqlı evin də varsa 50 manata. O da narazılığa səbəb olur. Əlbəttə. Amma burada söhbət icbari, sığortanın icbari hissəsindən gedir. Yəni, sən 25 min manata talib olursan, 50 manat sığortalandıqda və sənə 25 min manatlıq zərər dəyərkən dövlət tərəfindən, sığorta şirkətləri tərəfindən qarşılanması haqqı qazanırsan. Əgər bundan artığını istəyirsənsə, full, yəni bütün evi yenidən ayrıca kommersiya əsaslarla sığortalada bilərsən. Əslində, bu qanun həm də ona görə işləməyəcək ki, bu sığorta şirkətlərini bankrot edəcək. Əslində, hamı bir anlıq düşünək ki, hamı sığortalandı. 50 manatdan ödədik Bakı şəhərində. Bakı şəhərində müxtəlif rəqəmlər səsləndirir, amma ən azından 1 milyona yaxın daşınmaz əmlak var. Ən azından. Müxtəlif rəqəmlər var. Bunu 2 milyon deyəndə var, çünki sənədsiz evlər problemi var. Milyon yarımda deyəndən var. Hətta 1 milyon belə götürsək, 50 manatdan hamımız ödəsək, bu 50 milyon eləyir də. Yəni 50 milyon sığorta, 1 milyon evə il ərzində bunun bir 5%-nə, 4%-nə ziyanda isə müxtəlif səbəblərdən. Bu yanğın ola bilər, Allah göstərməsin, su basması ola bilər, yəni zəlzələ ola bilər, müxtəlif səbəblər ola bilər. Bunun ödənişləri o 50 milyondan qat-qat çox olacaq. Və sizə xatırladım ki, bir dəfə rayonlarda, Zaqatalada daşqın olmuşdu, səhv eləmirəmsə, o zonada. Orada 2000 evə zərər dəymişdi. Dövlət büdcəsindən 445 milyon pul xərcləndi ki, o 2000 evə dəyən zərəri yenidən qaytarılsın, yeni kəndlər tikilsin. Yəni, bir mənzilə dəyən ziyanın miqdarı kifayət qədər böyük olur. Yəni, 25 min dəyən ziyanın hamıya ödənilsələr, o sığorta şirkəti bankrot olacaq. Əslində, dünyanın hər yerində bu icbari sığorta ilkin mərhələlərdə tətbiq olunub ki, insanları buna öyrətsinlər. Sonradan bunu biznes məşğul olub. Yəni, istənilən Avropalı ilk ev alarkən və yaxud da ilk evə köçərkən ilk ağlına gələn şey onu sığorta elətdirmək olur. Yəni, bu onun marağındadır.
Bu onun marağındadır ki, ev sığortalı olsun, dəyən ziyanı sığorta şirkəti sonradan ödəsin. Azərbaycanda hər şeyi zorla etməyə çalışırlar. Bu da həm də ondan doğur ki, insanların bu sistemə güvəni yoxdur. Yəni, insanlar güvənmir ki, 50 manat ödədi. Bu, nə vaxtsa evinə dəyən ziyana görə 25 min alacaq yoxsa yox, ala biləcək yoxsa yox. Bir də burada yanlış bir məlumatlandırma da var ki, sanki istənilən ziyana görə 25 min ödəniləcək. Elə deyil. Yəni, komissiya tərtib olunmalıdır, gələn evə gəlib baxış keçirtməlidir, əşyalar qiymətləndirilməlidir, evin özünün dəyən zərər qiymətləndirilməlidir. Ondan sonra dəymiş zərərin ödənilməsi ilə bağlı sığorta şirkəti qərar verməlidir. Bu prosedur o qədər belə ürkürücüdür ki, insanlar çəkinir də bundan ki, bunu kim eləyəcək, etməyəcəklər və o 50 manatın batacaq. Yəni, bax, bu fikirlə görə insanlar ondan narahatlar, amma cərimə ilə bağlı dediyim kimi məsələ öz əlini tapdı, o mənada tapdı ki, bununla məşğul olan qurum yoxdur. Qanunu qəbul eləyiblər 11-ci ildə. Bugünə qədər onun da o qədər boşluqlar var ki, bugün də bilinmir ki, mən sığortalamamışam məsələn evimi, məni kim cərimə eləyəcək? Və yaxud da mən sığortalasam nə əldə edəcəm? Yəni, insanların bununla bağlı bilgisizliyi var. Əslində, yenə təkrarlayıram, heç də pis deyil. Yəni, 50 manat böyük məbləğ deyil. Yəni, əgər İlə bölsək, aya təqribən 4 manat düşür də. Yəni, Xatik bəy, elə bu məqamda özür istəyirəm, sözünüzü kəsirəm. Tamaşaçıların ən çox mənə yazdığı suallardan birini verəcəm sizə. Buyurun. Siz dediniz, qeyd etdiniz ki, bunu hissələrə bölsək. Hamımıza məlumdur ki, Azərbaycanda çox sayda az təminatlı, imkansız ailələr və üstəgəl təqaüdçülər var ki, bunları bu pulu bir dəfəyə ödəməyə imkanları yoxdur. Yəni, elə bir sxem hazırlamaq olmazdımı ki, onlar üçün xüsusi bir bölgü sistemi olardı ki, il ərzində hissə-hissə ödəsinlər. Əslində, buna qadağa yoxdur yeri gəlmişkən. Qanun buna qadağan edici bir maddəsi yoxdur. Bu, sığorta şirkəti ilə vətəndaş arasında bağlanan müqavilədə öz əksini tapa bilər. Yəni, bunu sığorta şirkəti eləyə bilər, heç bir problem yoxdur. Qanun tələb eləmir ki, sən bir dəfəyə ödəməlisən. Qanun bir illik məbləği müəyyənləşdirib. Yəni, bir il Bakı şəhərində 50 manatdır. Bunun 5 dəfəyə verəcəksən, 10 dəfəyə verəcəksən, 1 dəfəyə verəcəksən, qanun bunu tənzimləmir. Əslində, bunu müqavilə öhdəlikləri tənzimləməlidir. Yəni, vətəndaşla sığorta şirkəti arasında müqavilə bağlanmalıdır. Mən bildiyim qədərilə 10 sığorta şirkəti bununla bağlı lisenziya alıb. Yəni, 10 şirkətə icazə verilib ki, evləri sığortalasınlar. Bu sığorta şirkətləri sanki, mən bilmirəm onlar necə idarə olunur, yəni onlarda bir risk menecmenti varmı, normal bir iclas keçirirlərmi, öz problemləri ilə bağlı müəyyən müzakirə aparırlar yoxsa yox. Sığorta şirkətləri buna bir qazanç mənbəyə kimi baxmağa başladılar ki, hə, nə yaxşı oldu elə, dövlət bizə imkan yaradır, gedə elə cəmaatdan 50 manat yığa. Əslində elə deyil. Sığorta şirkətləri müqavilələr hazırlanmalıdır. Vətəndaşlara inandırmağa çalışmalıdır ki, bizdə sığorta olunsanız, bu sizə xeyirdir. Yenə təkrarlayıram, normalda sığorta şirkətləri bunda maraqlı olmamalıdırlar. Yəni, istənilən halda, gəlin açıq danışaq, istənilən evə xırda bir zərər də dəysə, bu 50 manatdan yüksək olacaq. Özü qat-qat yüksək olacaq. Deməli, sığorta şirkətləri böyük riskə gedirlər ki, özü tək bir riskə görə sığortalanma deyil orada. Məsələn, xaricdə belə bir praktika var ki, yanğına görə bir sığorta sistemi var, ya tamamının sığorta sistemi var, su basmaya görə, zəlzələyə görə bir sığorta sistemi var. Məsələn, Türkiyədə zəlzələdən sığortalanması icbaridir. Başqa heç bir icbari yoxdur. Çünki Türkiyə ərazisi seismik zonadır deyə orada sığortalama icbari xarakter daşıyır və buna da vətəndaş heç vaxt etiraz etmir. Çünki bilir ki, doğrudan da zəlzələ olan bir, yəni gözlənilən bir hadisədir Türkiyə ərazisində. Baş versə pulunu alacaq və bu da çox maraqlıdır ki, Türkiyədə ayrıca bir müqavilələr bağlanır, amma işıq pulunun və yaxud da digər kommunal xərcin içində gəlir bu. Yəni insan bilir ki, məsələn, 100 lira ödəyirsə işıq pulu, bunun 10 lirəsi sığortanın icbari sığorta ilə bağlı ödənişdir. Yəni, orada aylara bölünür. Yəni, bunu bizdə də eləmək mümkündür. Bu çox asandır. Əslində, qanunda burada heç bir məhdudiyyət yoxdur. Sadəcə sığorta şirkətləri müştəri ilə işləməyi bacarmırlar. Müştəridən o 50 manatı qoparmağa çalışan bir yol polisi işçisi kimi aparırlar özlərini. Özlərini normal biznes kimi aparsalar, düşünsələr, tipik müqavilələrdən əl çəkib, xüsusi özəl yanaşma göstərsələr, bir çox insanlar 50 manatı verib sığortalanma ilə bağlı qərar verə bilərlər. Natiq bəy, son sualım təbii ki, seçkilərlə bağlıdır. Həmişəki kimi yenə də reala qarşı qərəzin şahidi olduq.
İlqar Məmmədovun seçkiləri buraxılmaması haqqında sosial şəbəkələrdə müzakirələr gedir. Xahiş edirəm, bu məqama da bir fikrinizi bildirəsiniz. Dekabr ayının səhv eləmirəmsə 6-sında Azərbaycan hökumətinə Avropa Şurası Nazirlər Komitəsi, hansı ki Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının yerinə yetirilməsini monitoring edir, nəzarət edir, Azərbaycan hökumətinə məktub göndərdi. Və dekabr ayının 31-nə qədər möhlət verdi, vaxt verdi ki, İlqar Məmmədov və digərlərinin, orada Rəsul Cəfərov da var, Zaur Qurbanlı da var, bizim partiyadan nümayəndələr və digər şəxslər də var, NİDA üzvləri də var. Yəni, digərlərinin seçkidə iştirak məhdudiyyəti aradan qaldırılsın və hətta onlara bəraət verilməlidir. Çünki 18-ci maddə ilə Avropa Məhkəməsi bunlara bəraət verib. 18-ci maddə siyasi təqibə görə siyasi məsələlərə görə Azərbaycan hökumətinin verdiyi qərarlara işarədir. Yəni, ölkə üzrə 9 belə qərar olub, onun 4-ü real üzvləri ilə bağlı olub, az qala yarısı. Yəni, biz bu məhdudiyyət dekabrın 31-nə qədər aradan qalxmalı idi. Bu məhdudiyyətin aradan qaldırılması üçün Ali Məhkəmənin plenum olmalı idi. Qaydalar belədir. Və Azərbaycan hökuməti bu qaydaları kobudcasına pozdu, plenumu təyin etmədi və bayramlardan sonra yanvar ayında təyin olunmuş plenumda isə bu məsələyə baxılmadı. Və İlqar Məmmədov və digərlərinin, əsasən də İlqar Məmmədovun, gəlin açıq danışaq, söhbət burada İlqar Məmmədov üzərində əsasən fokuslaşmışdı, seçkidə iştirakına istəmədi Azərbaycan hökuməti. Çünki anlayırdı ki, İlqar Məmmədov istənilən dairədən namizədliyini versə, beynəlxalq və yerli ictimaiyyətin diqqəti daha çox o dairəyə yönələcək. Və orada saxtalaşdırma aparmaq, orada müəyyən maxinasiyalar aparmaq mümkün olmayacaq. Çünki beynəlxalq müşahidəçilikdə gücdə olacaq, yerli müşahidəçilikdə gücdə olacaq, sizin kimi media qurumlarının diqqətində olacaq. Yəni buna görə də bəri başdan İlqar Məmmədovu seçkiyə buraxmamaq kimi bir çox kobud qanun pozuntusuna gedərək qərar aldılar. Mən düşünürəm ki, əsas səbəb bəs bununla bağlıdır ki, İlqar Məmmədov seçkilərdə iştirak etməsin. Amma bütün bunlara baxmayaraq, Realın 31 namizədi seçkilərdə iştirak eləyir. Əvvəl 46 namizədlə başlamışdıq. Sonra müəyyən səbəblərdən 15 namizədimiz bu seçki marafonundan kənarda qaldı. Onların arasında təzyiqlər olanlar da oldu, iş yerində problemlər yaşayanlar da oldu. Biz amma çox normal yanaşdıq o həmin insanların qərarlarına. Çünki Realın üzvləri və şəbəkəsi əsasən orta sinif insanlardır. Özlərinin işləri var, müəyyən biznesləri var, müəyyən təşkilatlarda çalışırlar və biz normal yanaşdıq. Əgər işi ilə bağlı problem yaşanırsa siyasi fəaliyyətinə görə işini davam etdirilməsini daha məqsədə uyğun saydıq. Amma dediyim kimi 31 namizəd qeydiyyatdan keçib, daha doğrusu 30-u qeydiyyatdan keçib bir nəfər qalıb, onun da qərarını yəqin ki bugün sabah alacağıq, ayın 10-unda verib sənədlərini. Və bu 31 nəfər namizədlə biz seçkilərdə aktiv iştirak etməyi düşünürük. Təşəkkür edirəm, Natib bəy, çox sağ olun. Siz sağ olun, təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.